Azadlıq qəzeti Azərbaycanın müstəqilliyi ilə yaşıddır. Ümumiyyətlə, Azadlıq qəzetinin bütün tarixində belə hadisələr baş veribmi? Necə qiymətləndirir? Bütün bir sıra prezidentlərin devrində Azadlıq qəzeti olubdur. Bir sıra prezidentlər Azadlıq qəzetinə qiymət veribdi. Bu baş veribdimi? Çox gözəl sualdır. Tarixi bir sualdır. Bildiyiniz kimi mən Azadlıq qəzetinin yaradıcılarından biriyəm. Nəcəf bəylə bir yerdə yaratdıq onu. Sovet dönəmində yaratdıq. Tapdıq Fərhadoğlu da təbii ki bizlə olub. Biz o çağdan bu yana azadlıq yolu gəlmiş adamlarıq. İstər qəzet anlamda, istər sosial siyasi anlamda. İndiyə də bizim başımıza belə bir iş gəlməyib. Biz Sovet dönəmindən keçmişik. Biz Ayaz Mütəllibov dönəmindən keçmişik. Biz gəlib Heydər Əliyev dönəminə çıxmışıq. Heydər Əliyev dönəmindən başladı bütün represiyalar, azadlıq qəzetinin sıxışdırılması, azadlığın əməkdaşlarının sıxışdırılması. Sonra proses, indiki proses, bunu ayrıca mən vurgulamaq istəyirəm, indiki proses, yəni azadlığın, bütövlükdə azadlıqlarımızın boğulması prosesi İlham Əliyevlə başladı, Mehriban Əliyevanın qərarı ilə başa çatdırıldı. Mən bunu ayrıca vurgulayıram, bu Mehriban Əliyevanın qərarıdır, bu 2018-ci il seçkisinə asanlıqla udmaq üçün verilmiş bir qərardır. Azadlıq bağlanmalıdır. Bütün bizim azadlıq yollarımız bağlanmalıdır. Bu adam prezident seçilməlidir. Ailə bütünlüklə ölkəyə yiyələnməlidir, dövlətə yiyələnməlidir. Bu bundan edir.